Salam dəyərli müştərilərimiz. Qəsəbə Binə Sahxoz ərazisində Kanalüstü tərəfdə Fazıl Şadlıq Sarayının yaxınlığında 3 otaq, sot yarımın içində təmirli evimiz var satışda. Gördüyünüz kimi bu evimizin qonaq otağıdır. Çöldən daxil olanda balaca bir koridor hissəmiz var. Sanitar qovşağıdır. Zaldan da otaqlara bölgülü. Burada belə bir yataq otağı. Ölçülər normaldır, şəxsi tikilidir. Sot yarımın içindədir. Digər bir yataq otağı. Ölçülər yenə də deyirəm, normaldır. Burada da mətbəx hissəsidir. Keçid edək evimizin həyətyanı sahəsini göstərim sizlərə. Bu da evimizin həyətyanı sahəsidir. Qeyd edim ki, sot yarımın içində burada darvaza hissəsidir. Maşın rahatlıqla daxil ola bilir. Evin böyürlərini keçid eləməyə yeri var. Sayğaclar da hazır. Əlavə məlumat üçün səhifədə əlaqə nömrələrimiz var. Məktəbə, asfalta yaxın bir ərazidir. İkinci marşrut evin 50 metr aralığından keçir.